Qubada təbii qazın yoxluğundan əziyyət çəkən yaşayış məntəqələrindən biri də Yuxarı Digah kəndidir. 1000 nəfərə yaxın sakini olan bu kənddə heç vaxt mavi yanacaq olmayıb. 2 il öncə kəndlərinin qazla təmin ediləcəyini eşidən Yuxarı Digahlıların sevinci yerə göyə sığmırdı. Lakin ərazidə aparılan qaz çəkilişi Ərməki kəndini əhatə etsə də, bu kəndə çatanda işlər dayandırılır. Elə kəndin girişindəki qaz xətti də bunu bir daha sübut edir. Yerli sakinlər bildirir ki, kəndə qaz çəkilməməsinə səbəb kimi layihələndirmə işlərinin aparılmaması göstərilib. Amma onlara söz verilib ki, yaxın zamanda Yuxarı Digah kəndi də mavi yanacaqla təmin ediləcək. Lakin 2 il öncə verilən söz elə sözdə qalıb. Hazırda sakinlər yanacaq mənbəyi kimi odundan istifadə edirlər. Bu isə hər il ekologiyaya ciddi ziyan dəyməsinə səbəb olur. Bizim kənddə bir dənə elə bir situasiya alınıb ki, çox qəribə və gülməlidir. Nədir məsələn? Məsələ ondan ibarətdir ki, biz Ərməki kəndi ilə Digah kəndi birləşib. Torpaqlar birləşib, çəpər-çəpərə yerləşib yəni. Ora qaz çəkiblər, bizim kənddə qaz vermirlər. Hələ bir ki, qonşu evdə qaz var, bizim kənddə qaz yoxdur. Bu da təbii olaraq ki, insanların narazıçılığına, kəndlər arasında bir-birindən nifaq düşür, insanların narazılığına səbəb olur. Ona görə də biz dəfələrlə müraciət eləmişik, qaz idarəsindən deyirlər ki, sizin layihəviz yoxdur. Qonşu kəndə gəlib, qaz çəkilib, ana liniya gəlib. Buradan buraya 1 kilometrə yerdir, məsələn, Yuxarı Alıq kəndi də var bizdə, 3 kilometr aralı. 2 kənd burada qalmışıq, qaz çəkilmir. Nə problemdir, nə məsələdir, ildən ilə keçirilir, uzadılır. Bugün artıq gəlib görürsünüz, 2 il bundan qabaq artıq gəlib bu kəndə dayandırıb, bu kənddə qaz yoxdur. Kütlə, cəmaat üzün tutur meşəyə. Mən təxminən bu, demək ki, kəndin bir ildə bu əraziyə vurduğu ziyan təxminən 20 hektardan çox olar ki, meşələri belə kütləvi sürətdə qırıb yandırırlar. Onlar da məcburdurlar. Ya həyətlərindəki ağaçları yandırırlar, ya da məcburdurlar, üst tutarlar meşələri. Ona görə indiki artıq 21-ci əsr qutarırsa artıq. Yenə də ki, artıq bu problem həll olunur bu kənddə. Mən də bu kütlənin bir sakini kimi, bu kəndin bir sakini xahiş edirəm ki, bu məsələni həll etmək lazımdır. Sakinlərin sözlərinə görə odun əldə etmək də bir ayrı dərddir. Yaxınlıqdakı meşə sahəsi qoruq olduğu üçün odunu uzaq məsafədən gətirmək məcburiyyətində qalırlar. Bu isə onlara maddi baxımdan baha başa gəlir. Qeyri-mümkündür meşələrə yaxınlaşmaq, ona görə ki, Ekologiya Nazirliyi icazə vermir, işlər, onların da öz meşələrini qorumaq borclarıdır, icazə vermir, haqlı olaraq deyir, yanacaq kimi qazdan istifadə eləmək lazımdır. Yəni bizə müraciət eləmir. Qırma sahələri açılanda olur. Ona da hər adamın əli çatmır. Gətirməyə, o da vəsait tələb edir, çətindir məsələ. Vallahi hamımızda qarşılı idim, minnət idim, təvəqqəl idim. Biz üçün qazı əncəm eləyir, odun çatıra bilimdir o. O uşaqlarım orada odunsuz, ucaqsız, üzüm burada zülümdə. Çətin bir vəziyyətdir. Çöldən qırma, tutarlar, qırmaq adam da yoxdur. Hardan bəs mən alım ki, hardan mən oğlu uşağımı, öyümü, ailəmi dolandırım. Odun problemi qardaş, qaz yoxdur. Məşələyə qırırıq, 3 ilə 3 dənə cərimən var. 870 manat 70 qəpik. Bir maşın olduğuna yazılan cərimədir. Qardaş, düşsün də, baxın. 3 ilə 3 dənə cərimən, eyni. Sakinlərin qaz problemi ilə bağlı Quba rayon icra hökumətinə məlumat verdikdən sonra əraziyə icra başçısının birinci mavini Tariyel İbrahimov və Xaçmaz Regional Qaz İstismar İdarəsinin əməkdaşları gəldilər. Sakinləri dinləyən Tariyel İbrahimov bildirdi ki, rayon icra başçısı tərəfindən kəndin qazla təmin edilməsi üçün bütün qurumlara müraciət edilib. Lakin rəsmi şəxslərin cavabı sakinləri qane etmədi. Biz bu həyatları çox eşitmişik. Ona görə də sizin dediklərimizə biz inanmırıq. Yığılmışıq bura ki, ictimailəşdirək. Qoy prezident olsa da prezidentimizə də bir məktub yazar. Baxın bizim kimi bizə deyilək. İnanıb, inanmamaq, vətəndaş kimi sənin hüququndur. Tamamısın, cənab başçı, prezident administrasiyasına yazılıb, göndərilib, tərk et. Nazirlər Kabinetində, bir də hələ öz nazirliyində də. Yəni, Ziyəddin müəllim son 2 il ərzində bəlkə 50 də məktuba qaldırıb ki, yuxarı digər kəndində yol belə, qaz belə, məktəb belə. Məsələ ilə bağlı Azəriqaz İstehsalat Birliyindən isə bildirildi ki, yaşayış məntəqələrinin təbii qazla təmin edilməsi regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində mərhələli şəkildə həyata keçirilir. Yuxarı Digah kəndi artıq qazla təmin ediləcək məntəqələrin siyahısındadır. Qeyd olunan yaşayış məntəqəsində qazlaşdırılması eyni zamanda regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində mərhələli şəkildə icra oluna bilər. Hesab edirik ki, yaxın vaxtlarda bu yaşayış məntəqəsində də qazlaşmanı bu proqram çərçivəsində təmin etmək mümkün olacaqdır. İnanırıq ki, verilən söz əməldə təsdiqini tapacaq.
Bununla da sakinlərin mənzilləri təbii qazın istisinə qızınacaq.